Yumuşa rəqsedək və bu gözəl axşamda sizlər üçün oxuyacaq, yorulmadan oxuyacaq, canlı canlı oxuyacaq. Artıq bütün Azərbaycanda sevilən bir müğənni, xüsusən də gənclər tərəfindən sevilən bir müğənni Siyavuş Quluzadə. Təşəkkür edirəm, Elvan müəllim, mən də təbrik edirəm. Aksaqqallar gözünüz aydın olsun, valideynlər gözünüz aydın olsun və gözəl musiqilə səsləndirən bir yerdə rəqsedək inşallah. Elvan müəllim, təşəkkür edirik. Və nə deyək? Az Yavuş, nə deyək? Bir toy istərəm, bax, bir toy istərəm, bax, bir toy istərəm, bax, bir toy istərəm. Oh,